Mütəxəssislər uzun zamandır iflic olmuş şəxslər üçün həqiqi əlin funksiyalarını yerinə yetirə bilən protezlər üzərində çalışırlar. Bugünədək bir sıra mərhələdə sınaqdan keçən protez nəhayət Johns Hopkins Universitetinin tətbiqi fizika laboratoriyasında arzu olunan səviyyəyə çatdırılıb. 28 yaşlı xəstə üzərində sınaqdan keçirilən robot əl beyinlə birbaşa əlaqədar olaraq çalışır. Xəstə düşünərək qolunu hərəkət etdirə bilir və toxunuşu hiss edir. Maraqlı cəhətlərdən biri də protezdəki qəbul edicilər barmaqlara göstərilən təzyiqi müəyyən edir və beynə həmin hissi təqlid edən elektronik siqnallar göndərir. Təcrübə zamanı pasiyent hətta gözləri bağlı olduğu halda belə hansı barmağına toxunulduğunu hiss edib. Mütəxəssislər bu protezlərin effektivliyinin gələcəkdə daha da artırılacağına əminliklərini ifadə ediblər. Lamiya Orucova, Elm TV.